Bakıda yüklə dolu maşın aşıb, maşında olan meyvələr ətrafa dağılıb. Nizami rayonu Rüstəm Rüstəmov və Çobanzadə küçələrinin kəsişməsində iki maşının iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Qəza nəticəsində qazel markalı avtomobil aşıb və içərisindəki meyvələr ətrafa dağılıb. Qəza nəticəsində yük maşınının sürücüsü 61 yaşlı Rüstəm İmaməliyev və sərnişin 49 yaşlı Hakim Yahyayev xəsarət alıb. Onlar dərhal 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Qəzaya səbəb bir müddət öncə ərazidən götürülən işıqforun olmamasıdır. Qeyd edək ki, bu işıqforun götürülməsindən bu günə qədər eyni yerdə olan 3-cü qəzadır. Hazırda qəzanın dəqiq baş vermə səbəbləri araşdırılır.